Azərbaycanda bir sıra şəxslərə kommunal ödənişlərdə və nəqliyyatda gediş haqqına görə güzəştlər tətbiq olunur. Bu, müvafiq qanunvericiliklə tənzimlənir. Azərbaycan Respublikasının bəzi qanunvericilik aktlarına dəyişikliklər və əlavələr olunması haqqında Azərbaycan Respublikası qanununa uyğun olaraq vətəndaşlara kommunal, nəqliyyat və digər xidmətlər üzrə verilən güzəştlərin müvafiq müavinətlərlə əvəz edilməsinə dair Prezidentin fərmanı mövcuddur. Belə ki, Azərbaycan dövlətinin ərazi bütövlüyünün, müstəqilliyinin və konstitusiya quruluşunun müdafiəsində iştirakla əlaqədar əlilliyi müəyyən edilmiş şəxslərə, 1990-cı il 20 yanvar hadisələrində iştirakla əlaqədar əlilliyi müəyyən edilmiş şəxslərə, Böyük Vətən müharibəsi ilə əlaqədar əlilliyi müəyyən edilmiş şəxslərə, müharibə ilə əlaqədar əlilliyi müəyyən olunmuş şəxslərə bərabər tutulanlara, həqiqi hərbi xidmət dövründə Çernobıl qəzasının nəticələrinin aradan qaldırılmasına cəlb edilmiş və həmin qəza nəticəsində əlilliyi müəyyən edilmiş hərbi qulluqçulara 26 manat, Böyük Vətən müharibəsi iştirakçılarına 25 manat, həlak olmuş döyüşçülərin dul arvadlarına 18 manat, Sovet İttifaqı və sosialist əməyi qəhrəmanlarına 3 dərəcəli şöhrət ordeninin hər hansı bir dərəcəsi ilə təltif edilmiş şəxslərə 12 manat, Böyük Vətən müharibəsindən sonra vəfat etmiş döyüşçülərin dul arvadlarına 12 manat, Çernobıl qəzası nəticəsində əlilliyi müəyyən edilmiş şəxslərə, həqiqi hərbi xidmət dövründə Çernobıl qəzası nəticəsində zərər çəkmiş hərbi qulluqçular istisna olmaqla, orqanizmin funksiyalarının 61-100% pozulmasına görə əlilliyi müəyyən edilmiş şəxslərə, müharibə ilə əlaqədar əlilliyi olan şəxslər və onlara bərabər tutulanlar istisna olmaqla, sosial pensiyaçılara 6 manat məbləğində kommunal, nəqliyyat və digər xidmətlər üzrə müavinət verilir.